Nəzərdə tutulub ki, Gürcüstanda parlament seçkiləri keçirilsin və bilirsiniz, hamısı proporsional sistemlə keçiriləcək. Rusiya burada hər hansı bir aqressiya, sərt addım atarsa, Gürcüstanda da özünü risk atacaq. Bilirsiniz, agresiv tərəf kimi göstərəcəklər. Əslində, artıq müxalifət lideri kimi parlament seçkilərinə getməyə məsələsi müzakirə olunur. Yəni, ölkədə bu qədər gərgin bir situasiya var. Bəli. Qərb çox kombinasiyalı gediş edir. Bu, yəni Rusiyanı agresiya sürükləmək, çox ciddi şəkildə buna çalışırlar. Və ikincisi, bu erməni cəmiyyətinin, erməni diasporunun dəstəyini itirəcək. Bundan bağlı məsələdir. Əvvəl bu Rusun vecinə olmazdı. Fərqində olmazdı. Çabuk başlarına döyüb. Çünki Arxan dedi ki, burada yəni alternativi yoxdur. Alternativ, bəli. İndi Allah üçün, indi yəni Rusiya qarşı onsuz da informasiya, çox güclü informasiya kampaniyası var. Xaricdə, regionda, MDB ölkələrdə qorxurlar müəyyən addımlardan. Qazaxıstan ehtiyat edir, Özbəkistan ehtiyat edir. Belə bir situasiyada Rusun birbaşa Rus əsgərinin çəkməsi ilə Ermənistan sərhədinin girməsi artıq, yaxud da gömrüdən o 5 minlik kontingentin çıxıb hansısa bir aksiya keçirməsi, yəni söhbət hərbi aksiyasıdır, hərbi aksiyadan gedir. Yəni, bu Ruslar üçün indiki halda arz olunmazdır. Bu həm də Ukrayna dəstəyi də artıra bilər. Yəni, bu qərb üçün o qədər yaxşı bir imkanlar yarada bilər. Yəni, bu baxımdan Putin məhduddur Ermənistanda hərəkəti və yaxud da ki, onlar nəsə etsilər, Azərbaycanın dövlət sərhədində poza bilərlər. Özünün qazdığı quyuya, bəli, Rusiyanın, özü düşüb, bəli, düşüb. Rusiyanın sülhməramlı qüvvələrinin də legitimliyi bizdə şübhə altına alınacaq. Biz almayacaq, yəni alacaqlar ki, münaqişə tərəflərinin birinə hücum eləyib və yaxud da ki, hərbi çevriliş törədir. Nə sülhməramlı, 2025-də onu Rusların uzatmaq imkanı var etsə də olmayacaq. Yəni belə bir mürəkkəb bir vəziyyətdə tutublar. Çox mürəkkəb vəziyyətdə tutublar. Və təsəvvür edin ki, mən əminəm ki, KTMT üzvləri də buna razılıq verməzlər. Qazaxıstandır, Özbəkistandır, Qırğızistandır buna heç cür razılıq verməzlər. Hətta bu yaxınlarda da Lukaşenko qeyd elədi ki, biz eyni dövlət olmayacaq Rusiyanın. Yəni, hamı müəyyən qədər hesabını götürür. Yəni, belə bir hesablanmış ssenari var. Risklərdə risk alırsan. Bəli, Paşinyan başa düşür ki, Ruslar ölkədə qalsa onun axırı yoxdur. Bir il, iki, üç il, gələn seçki, 2021-də seçkilərdə, 2-3 il keçib, bir ildən sonra artıq seçkilərə başlamalıdır. Yəni, yaxud ikinci müddəti tutdu. Yəni, o bilir ki, bu 103-cü baza orada olduqca, sərhədi Ruslar qorduqca ona rahatçılıq yoxdur və bu qədər qisas qiyamətə qalmaz. Və Putinə qarşı çıxan liderlərin biri zəhərlənib, hələ özünə gələ bilmir. Biri hal-hazırda türmədədir, Ukraynada. Biri ümumiyyətlə qaçaq düşüb. Yəni, bilinmir haradadır, söhbətlədir. Yəni, Nazarbayevdən gedir. Yəni, müxtəlif məsələlər var ki, biz bilirik ki, Ruslar bu məsələdə prinsipal mövqədir.